Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Müğənni Elnarə Xəlilova qısa qapanma verilişində qonaq olub. Axşam Nüqtaz xəbər verir ki, proqramın aparıcısı Elmədin Cəfərov ifaçıya suallar ünvanlayıb. Elmədinin 4 uşaq anasıdır sözlərinə verilişdə qonaq olan Mətanət Əliverdiyeva 5-ci də olacaq sözlərini deyib. Elnarə isə onun bu cavabına nə hə, nə də yox deyib. İfaçı daha sonra həyat yoldaş və evlatlarının qadağasından danışıb. Həyat yoldaşım mənə mutal deyir, bədnəzərdən çox qorxuram. Oğlum Öndər mənə oğlanlarla duet oxumağı qadağan edib.